Hər vaxtınız xeyir olsun. Deməli, möhtəşəm qan enerji dövranı stimulyator cihazıdır. Bu cihaz haqqında çox danışmaq olar, amma əsas faydalarını və üstünlüklərini deyəcəm. Ayaq altında xüsusi nöqtələr vasitəsilə, bütün ayaqdan saçın dibləri kimi, bütün xüsusi nöqtələr vasitəsilə biomassaj effekti yaradaraq iqoterapiyanı həyata keçirir. Yəni, bu o deməkdir ki, bu həm qan təchizatını normallaşdırır, artıq şəkildə nəzər çəkənlərə effektiv şəkildə kömək edir, bel ağrıları, oynaq ağrıları, sinir pozğunluğu olan insanlara, Alzheimer xəstəliyinə nəzər çəkən insanlara çox möhtəşəm effekt verir. Şəxsən mən özüm 9 aydır ki, ailəlikcə biz bunu istifadə edirik ailədə. Yəni, həm səhər, həm axşam üzərinə çıxmaq olur və əsas burada maraqlı məqam nədir? Həm aşağı sürətdə işləyir, həm də ki, yuxarı sürətdə işləyir. 15 dəqiqəlik seansdır. İlkin olaraq səhər 3, axşam 3 dəqiqə üzərinə çıxmaq şərti ilə ən azı 21 gün ardıcıl şəkildə istifadə etməlisiniz. İstifadədən sonra ən azı 1 stəkan su içməlisiniz mütləq şəkildə. Bir də onu qeyd edim ki, tək oturaq, belə deyək, üzərinə çıxmaq yox, həm də üzərində oturmaq olur, əyləşmək olur. Prostata çox güclü, effektiv təsir edir. Şəkərdə nəzər çəkənlərə qan təchizatını yaxşılaşdırdığı üçün çox effektiv şəkildə təsir edir. Yəni, böyükdən kiçiyə hamıya tövsiyə olunan möhtəşəm bir cihazdır. Hər bir sertifikatdakı var. Sağ olun.